Dinleyicilerimizin nəzərinə çatdırıram ki, bizim bugünkü müsahibimiz Norveçdə yaşayan gənc dizayner Şervin Nəcəfburdur. Şervin xanım, mən sizi Vaşinqtondan salamlayıram. Mən də sizi salamlayıram. Hər vaxtınız xeyir olsun, Dilşad xanım. Şervin xanım, dinləyicilərimizə özünüz haqqında bir qədər məlumat verməyinizi istərdik. Siz Norveçdə anadan olmuşsunuz. Xahiş edərdik ki, özünüz haqqında bir qədər məlumat verərdiniz. Buyurun. Bildiyiniz kimi, adım Şervin Nəcəfburdur. 21 yaşım var. Norveç doğumlu bir Güney Azerbaycan Türkiyəm. Yani o demək olur ki, mənim ailəm İran adlanan ölkədən gəlirlər, düşmədilər. Norveçdə, yani atam Norveç gəldi, o yüzden Norveçdə doğdum. Özüm bir özel biznes institutunda uluslararası pazarlama oxuyuram. Eyni zamanda moda tasarım hayallarımı gerçekleştirmeye çalışıram. Şervin xanım, modaya maraq sizdə nə vaxt yarandı? Nə zaman modelyer olmağı düşünməyə başladınız? Məktəbdə, yoxsa sonraki illərdə, uşaqlıqdan? Uşaqlığımdan modaya böyük həvəsim olub deyə bilərəm. Bildiyiniz kimi, sənət dünyasında hər kəsin bir ilham qaynağı olar. O da mənim uşaq çağlarımda ilham qaynağım anatam olubdur. Çünki mənim anamda da dərzilik yetənəyi var və o zamanlar iynə sapla tanış oldum. Və yavaş-yavaş qolçaqlarım üçün bir şeylər ölçüb işləməyə başladım. Atamdan isə modanın ən önəmli quralını öyrəndim. Odur ki, tailor fitted olması gərəkir hər zaman bir geyimin və yaraşmalıdır. Böyüdükcə modaya olan həvəsim gündən-gündən artmaya başladı. Son 6 ildir deyə bilərəm ki, professional olaraq dikiş və çizim edirəm. Bugünə kimi 2 ünlü moda şirkətində işləmişəm. Onlardan qazandığım pis və yaxşı təcrübələrdən sonra öz şirkətimi qurmaya qərar aldım və indi xəyallarımı gerçəkləşdirməyə çalışıram. Şervin xanım, adətən dizaynerlər, gənc dizaynerlər hansısa tanınmış bir dizaynerdən ilham alır. Sizin sevdiyiniz, sizin ilham aldığınız dizayner kimdir? Kimin bu moda yaradıcılığı, geyimləri sizə məhz belə ilham verib, sizə rəğbət doğurub? Deyə bilərəm ki, bir çoxu bilmir ki, bir qadının sayəsindədir ki, biz qadınlar bugün qara rəngi geyinə bilirik, eyni zamanda pantolon. Gabriella Chanel mənim ən böyük ikonumdur. Özü siyasi və feminist bir ruhu var idi və bu təbii ki, məndə böyük bir etki bıraxıbdır. Özüm də bildirdiyim kimi bir siyasi bir ailədə anadan olmuşam və cəsur insanlar hər vaxt mənə ilham qatıbdır və ən böyüyü təbii ki, Chanel'dir. Ancaq başqa cəsur insanlar da vardır moda dünyasında ki, mənə ilham qatır. O da yəni Victoria Beckham'dir, Dolce və Gabbana və Marc Jacobs'dır. Şervin xanım, və təbii ki, sizin ən böyük uğurlarınızdan biri bu son illər Norveç gözəli yarışında iştirakınızdır. Daha doğrusu Norveç gözəli üçün tikdiyiniz, hazırladığınız geyimdir. Sizi Norveçin özündə də populyar edib, bu haqda bir qədər danışmanızı istərdik. Necə oldu ki, siz Norveç gözəli müsabiqəsinə qoşuldunuz? Necə oldu ki, siz Norveç gözəli üçün geyim hazırlamağa başladınız? Buyurun. Əslində, Ida Mirvoldan, yəni o Norveç Dünya güzel finalistiydi. Ondan bir telefon aldım və tərifləri üçün mənim dizaynımı giymək istəyirdi bu yarışmada. Həmin o vaxtlar mən İstanbuldaydım və belə düşünürdüm bu işi edim, etməyim deyə və bir gecə dostlarımla birlikdə oturmuşduq Boğazın yaxınlarında və sahildən yeriydik. Tam baxdım günəş batan vaxtıydı və günəş belə suda şəkillənməyə başladı və o görüntüdən bir an belə bir ilham aldım və sonra düşündüm, mən mütləq bu işi görməliyəm və beləcə bu konsept yarandıqdan sonra tamam dedim, qıza zəng elədim, yəni qərar aldıq ki, mən artıq sənin əlbisəni dizayn edəcəyəm. 7 gün boyunca, məsələn, Swarovski daşlar üzərində işlədim. Ancaq Ida Mirvold Norveç Dünya Gözəl qalibi deyil, o sadəcə bir finalist idi və 3-cü yerə layiq görüldü Norveçdə. Ida Mirvold sizi haradan tanırdısın? Geyimlərinizlə necə tanış olmuşdu? Mənim bir çox dostlarım vardı mankənlərdən. Çox vaxt mənim dizayn etdiyim əlbisələri giyinirlər böyük belə tədbirlərdə. Və belə oldu ki, bir tədbirdə Ida mənim bir dostumu görmüşdü mənim dizaynlarımda. Və soruşur ki, bu əlbisəyi kim hazırlayıbdır? Dostumu tərifləyir, özü stilistdir əslində o mankən. Tərifdəki Şervin adlı bir dizayner vardı, bu hazırlayıbdı. Ondan sonra bir başqa törənlərdə də görmüşdüm mənim dizaynlarımı. Bu maraq yaratmışdı İda'da. Və belə oldu, bir dostumdan, ortaq dostumuzdan telefon nömrəmi aldı və mənimlə irtibata keçdi.
Şərvi xanım, siz özünüz də qeyd etdiniz ki, Türkiyədə olmusunuz və Norveçlə yanaşı siz Türkiyədə də moda layihələrində iştirak edirsiniz. Bir qədər bu haqda danışmanızı istərdik. İstanbul son zamanlar İstanbulu Yaxın Şərqin moda mərkəzi adlandırırlar. Məhz İstanbulda sizin bu moda işini, moda layihələrini davam etdirməyinizin səbəbi nə ilə bağlı idi və bu layihələr haqda nə deyə bilərsiniz? Türk dünyasından diyebilirim ki çok ilham alırım. İlk koleksiyonu bitirdikten sonra İstanbul'da iki farklı fotosesyalar gerçekleşti. Birincisi Azerbaycanımızın diyebilirim en tanınmış ve güzel mankeni Günay Musayeva ve fotoğrafçı Pınar Tuncer ile beraber. İkinci ise daha çok yani dergilere yakın bir moda çekimi oldu. Moda mankeni Güneş Özgür Gülpınar'la ve fotoğrafçı Emre Tekin'le. Ayrıca tanıtım videomu da Emre Küçük Osman hazırlıyor. Yakınlarda web sitemde ve Facebook sayfamda yayınlanacak. Benim için dünyanın merkezi İstanbul'dur. İstanbul teşkil kıtaları birleştirmez, tüm etnik insanlara kucak açır. Ayrıca dediğiniz gibi İstanbul artık dünyada modanın merkezi diye sayılır. Ve bunun için kış koleksiyon çekimlerimi tekrar yeni ilde İstanbul'a kaydedeceğim. İstanbul'da yani bir neçə iş bağlantılarım vardı. Ona xası tez-tez Türkiye gidip qayıdıram. Ve en büyük arzum budur, gelecekte Türkiye'de bir defile düzenlenem. Şərvin xanım, valideynləriniz sizin dizayner kimi fəaliyyətlərinizə necə baxır? Deyə bilərəm ki, mənim en büyük dəstəkçilərim və tamaşacılarım, belə deyim, ana-atamdır. Uşaqlığımdan bəri mənə her konuda dəstək olublar, yardım ediblər. Hətta bunun üçün mən bir il Amerika'da getdim, lisə oxudum. Dizayn konusunda yani əllərindən gəldiyi qədər mənə dəstək etməyə çalışırlar. Və bu mənim üçün yaxşı təsir bir axıbdır. Çünki özümü daha çox özgür hiss edirəm. Hiss edirəm ki, istədiyimi edə bilirəm və ailəm mənim arxamdadır və mənə yani dəstəkləyir. Şərvi xanım, siz öz dəst xəttinizi, dizayner kimi stilinizi necə təsvir edərdiniz? Sizi xarakterizə edən əsas cəhətlər dizayner kimi nədir? Əslində belə deyim, mən bildirdiyim kimi dizayn oxumuram. Mən yəni uluslararası pazarlama oxuyuram, yəni biznes oxuyuram. Çox istəyərdim ki, yəni dizayn bir yəni universitetə gedəm, daha yəni tez bir vaxtda gəlsəm. Ancaq Norveçdə belə imkan olmadığı üçün və yaxşı məktəblər olmadığı üçün qərar aldım, bir sağlam bir məsləhəm olsun, yəni sağlam bir diplomam olsun və bunu dizaynımla birlikdə yan-yana sürəm. Ancaq dizayn konusunda deyə bilərəm ki, dizayn mənə çox özgüvən qatıbdır. Öz düşüncələrimi, hisslərimi moda ilə yəni, paylaşa bilirəm. Xüsusilə bir Güney Azərbaycan türkü olduğum üçün və bu necə deyərlər məsləhətdə çoxlu, yəni Güney Azərbaycanlı yoxdur deyə istəyirəm ki, yəni moda ilə də siyasəti və öz tariximi, kültürümü də tanımlayam dünyada. Və sizə bir sualım da var, Şərvin xanım. Qadınlara stil və moda üçün hansı məsləhətlər verərdiniz? Qadınları necə görmək istəyirsiniz? Qadınları bir dizayner kimi, qadınlara dizayner kimi hansı məsləhəti verə bilərdiniz? Tövsiyələriniz nədir? Moda ilə insanlar özlərini ifadə edə bilir deyə düşünürəm və buna çox inanıram. Onun üçün məncə qadınlar hər vaxt baxımlı olmalıdır, formalar ortaya çıxmalıdır. Məncə də hər bir şey uyğun moda vardır. Uyğun bir şəkildə kombinə etmək heç də imkansız deyil. Hər bir qadın öz stilinə və figürünə uyğun olan trendləri təqib etməsi gərəkir. Yəni bunu sadəcə bir dizayner olaraq demirəm, yəni bir qadın olaraq da bunu tövsiyə edirəm. Bir dizayner kimi deyə bilərəm ki, mütləq bu sezon hər qadının dolabında dəri əlbisə, ətək, əldiven, çizmələr olmalıdır və kumaşda isə dantellər, buta simgəsi, daş işləmlər. Ayrıca bu sezon, xüsusilə qış sezonu, hər bir qadın bir qış paltoya mütləq yatırım etməsi lazımdır. Çünki palto da sonuçta geyimi tamamlanır. Mən özüm klasik, sofistik və minimalist bir stili məsləhət bildirərəm hər kəsə. Çünki orada insanlar özlərini daha rahat istəyirlər. Aksesuarlarla və gözəl sadə bir makyajla tamamlaram. Rənglərdə tövsiyə edə biləcəm, yəni klasik rənglər, yəni rəng tonlarıdır, qara, ağ, pudra rəngləri. Ancaq bu sezon doğa və topraq rəngləri modadır. Misal üçün bordo, bənövşə, yaşıl, çəhrayı, sürməyə rənglər və bunları daha çox görəcək, yəni bir neçə ay içində. Ancaq bunu təkrarlamaq istəyirəm. Hər bir qadın
fark etmir, her ses olsun, modayla ilgilenen insanlar ve ilgilenmeyenler çalışsın, her zaman öz dilini kursun ve özüne yaraşana giyinsin. Çünkü insanın giyindiği paltarda insan rahat etse ve etmese bu enerji yansıtır. Yani ayna kimidir. İnsan rahat olursa yani güzel bir enerji paylaşacak yani etrafında çınar. Eğerse yani özüne rahat hissettirmişse yani o giyindiği elbise de negatif bir enerji gönderecek etrafında olan insanlara.